Qazakh rayon mədəniyyət evində şəhid Qaraqatay Hacımamədovun 65 illik jubileyi keçirilib. Şəhid Qaraqatay Hacımamədovun 65 illik jubileyinə həsr olunan təqdimat mərasimində şəhidlərimiz 1 dəqiqəlik sayğı ilə yad edildi. Daha sonra jubileydə çıxış edən rayon icra başçısı Məhəmməd Fərmanlar da eləyib, çıxışında Qaraqatayın döyüş yolu haqqında danışdı. Daha sonra kinoteatr Kəmalə Məslədə 1992-ci il iyunun 14-də Qazan rəşkpara kəndinə gedən ağır döyüşlərdə qəhrəmancasına şəhid olan Qaratel Azəməhmudov haqqında hazırladığımız səhifə türü bir məqalədə məlumat verilib. Bu filmdə Şəhid xanımın həyatı, dövlətdə göstərdiyi cəsarət və şücaət barədə geniş məlumat verilir. Qaratel düşmən əlinə keçməmək üçün sonuncu gülləsi ilə özünü vuraraq şəhidləşməsini istəyir. Ermənlər onun cəsədini qərsəflərdə yalnız 12 gündən sonra onu erməni əsiri ilə dəyişdirmə mümkün olur. Qaratel Azəməhmudov Bakıda Şərqəxəyabanında dəfn edilib. 2-ci ildə Qazağın Aşağı Sakara kəndində qəhrəmanlıqla şəhid döyüşüb şəhid olmuş Qaratel Hacı Mahmudovun Qazaq Mədəniyyət Evində 63-cü illik yubileyi keçirildi. Film Qaratel sənəd filmi İctimai Televiziyanın ə, texniki bazasında çəkilibdi. 2009-2010-cu illərdə ə, bir çox telezilla danışılıbdı. 45 illik yubileyi Bakıda Oxuduğu Qadın Universitetində start götürülüb, sonra Milli Təşkilatların Xanım Başlayığının təşəbbüsü ilə Yevlax Tovuzda keçirilən əskirlər qarşısında nümayiş olunubdu. Aksdafada keçirililib. Bu gün də Qazaqda burada yekun tədbiri keçirildi.